sizin ailədə, nəsildə var mı aktyor, yoxsa tək Şamil müəllim idi? Dərdimi təzələmədi. Mən elə bilirdim tək mənəm. Həmişə də deyirdim ki, mənim evladım heç vaxt bu yoldan getməsin. Və evladımı da istədim ki, o müəllimi olsun anam kimi. Moskvada oxudu, veriliş apardı, şiirlər yazdı, kitab çıxartdı. Ramiz Rövşən onun kitablarına tərif dedi. Kinolara çəkildi. Kəsəcəklə bu yerini qoymayacaq. Şaban, bir evladınız var. Bəli. Bir qızınız. Bəli. Allah saxlasın. Nə bilim, valla. Şərəflidir aktyorluq sənəti. Çətindir. Solmaz xanım çox yaxşı aktrisadır. Solmaz xanım, yəni qızı, çox yaxşı aktrisadır. Bir filmdə biz tərəf müqavilə olmuşuq. Siz inanırsınız, bütün kommentariyalarda biz orada bazı qardaşı oynayırdı. Yalnız bizdən bəhs edirdilər. Bizim oyunumuzdan danışırlar ki, çox səmimi, çox rol bölgüsü belə çox düzgün seçilmişdi ki, o cür bizdə alınırdı, yaxşı da alınırdı.